Benim adım İbrahim'di. Benim 5 yaşım var. Atam deyir ki karantindi, evde oturmak lazımdı. Ona göre biz ikimiz de evde kalırız. Bugünlerde atam benim en yakın dostumdu. Anam ise ben hele yuxuda olanda işe gedir. Onu çok az görürüm. Ama bilirim ki vacip işle meşguldu. Atamın da işi var. Ama o işe gitmeden evde çalışır. Atamın belə şıltaq olmağı benim çok hoşuma gelir. Mənə şahmat oynamağı, güləşməyi, gitara çalmağı, rəqs etməyi, futbol oynamağı atam öyrətdi. Demək olar ki, məni darıxmağa qoymur. Anam bizi görsəydi, görəsən o indi neynir? Atam deyir ki, bizim anamız əsr qəhrəmandır. Axı o həkimdir. Anam dostları ilə hər gün insanları xilas eləyir. Son zamanlar onun işi çoxdur. Amma mənim anam güclüdür. Və o hamını mütləq sağaldacaq. Hərdən anam üçün çox darıxıram. Ən çox isə onun təbəssümü üçün darıxıram. Atamla bu günlərdə anama dəstək olmağa çalışırıq. Dünyada nə olursa olsun, anam axırda evə gəlib məni mütləq qucaqlayacaq. Məni, atamı və hətta bütün insanları qoruyan anam deyəcək. Hər şey yaxşı olacaq. Ana, mən səni çox istəyirəm. Ana, hər şey mütləq yaxşı olacaq.